Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Erdoğanla Putin'in tarifi Azərbaycan razılaşması, müharibə başlayır, sonra isə. Cənubi Qafqazda əsas oyunçular kimlərdir? Bura nəzarət paketi hazırda hansı dövlətin birliyin əlindədir? Rusiyada, Avropa Birliyində, yoxsa Türkiyə-Azərbaycan tandemində? Türkiyənin bölgədə aktivliyi, təsiri ciddi şəkildə artıb. 2020-ci ildən başlayaraq Türkiyə bütün sahələr üzrə burada möhkəmlənib. İkinci Qarabağ müharibəsində Ankara'nın mənəvi siyasi dəstəyi olduqca böyük miqyasda idi. Türkiyənin müharibə zamanı və ondan sonraki periodda Cənubi Qafqazda proseslərə təsir imkanı Rusiyadan da çox olub. Qarabağ məsələsində rəsmi Ankara'nın Moskvaya təsiri danılmazdır. Türkiyənin siyasi dəstəyi olmasaydı, Azərbaycan işğaldakı torpaqları bu sürətlə və bu miqyasda geri qaytarmağa çətinlik çəkərdi. Erdoğan-Putin münasibətləri 2-ci Qarabağ müharibəsinin gedişinə ciddi təsir göstərdi. Bir çox analitiklər deyirlər ki, 2020-ci ildə Qarabağ müharibəsində Putinin neytral mövqədə dayanması həm də Erdoğan amili ilə bağlı olub. Fəqət bir gerçəyi unutmaq olmaz, vətən müharibəsinin başlaması, uğurla getməsi, qələbə ilə başa çatması Azərbaycan Prezidenti İlham Əliyevin xidmətidir. Onun iradəsi, zəkası, peşəkarlığı, dəqiq hesablaması və cəsarəti hesabına Azərbaycan ordusu işğaldakı əraziləri azad edə bildi. Prezident İlham Əliyev müharibəyə qədər bütün tərəflərlə, ABŞ, Böyük Britaniya, Avropa Birliyi, Rusiya, Çin məsələni həll etmişdi. Elə bir mahir siyasət işlənib hazırlanmışdı ki, 44 günlük müharibədə Azərbaycana qarşı kimsə açıq şəkildə çıxa bilmədi. Bütün dövlətlər, beynəlxalq təşkilatlar etiraf etdilər ki, bu Azərbaycanın ərazi bütövlüyünün bərpası prosesidir. Fransanın geopolitik cığallığı heç nəyi dəyişmək gücündə olmadığı üçün bu mövzu üzərində çox dayanmağı lazım bilmirik. Rəsmi Parisin Azərbaycanla bağlı mövqeyi tarixi qisas hissindən doğan məsələdir. Müəyyən qədər impulsivdir. Fransanın Türkiyə ilə çox əsrlik ədavəti Azərbaycanla bağlı siyasətinə də təsirsiz ötüşmür. Ermənistanı müdafiə etmək həm də Türkiyəni zəiflətmək, ona qarşı cəbhə açmağa dəstək vermək məqsədi daşıyıb tarixən. Üstəlik, Fransanın Aralıq dənizində Türkiyə ilə çox əsrlik rəqabəti də burada özünü göstərir. Türk amili, Türk-Müsəlman coğrafiyası bütün dövrlərdə Fransanın yuxusunu qaçırıb. Zəngəzur dəhlizinin açılması Türkiyə-Azərbaycan tandeminin Cənubi Qafqaz və hətta Mərkəzi Asiya regionunda təsir imkanlarını 1-5 artıracaq. Amma bu bölgədə əsas oyunçu həm də Çindir. Ən mötəbər ekspertlər, təhlilçilər deyirlər ki, Zəngəzur dəhlizi ideyasında işğaldakı torpaqların Azərbaycanın nəzarətinə keçməsində Çinin həlledici təsiri olub. Çinin megalayihələrində Azərbaycan önəmli rola malikdir. Yaxşı hal nədir, bilirsiniz? Bölgə ilə bağlı Çinlə Azərbaycanın, eləcə də Türkiyənin mövqələri üst-üstə düşür. Heç bir fikir ayrılığına rast gəlinmir. Çinin Avropa ilə də münasibətlərinin pozitiv olması indiki həssas məqamda böyük oyunçular arasında bölgə uğrunda amansız rəqabət yaratmır. Bir sözlə, Azərbaycan böyük oyunçular arasında bölüşdürüləcək pasta, tort deyil, əməkdaşlıq üçün can atılan ciddi tərəfdaşdır. Ən böyük uğurumuz budur. Tarix boyu Azərbaycan işğala məruz qalıb, parçalanıb. Son 300 ildə bütün savaşlarda məğlub edilib. 2020-ci ildən sonra ölkənin taleyi yaxşı mənada dəyişdi. Azərbaycan uğrunda qlobal savaşlar Azərbaycan üzərindən qlobal əməkdaşlıqla əvəzləndi. Bu, hərb sahəsindəki qüdrətimizlə və diplomatiya masasındakı ağlımızla, gücümüzlə bağlıdır. Azərbaycan ordusu heç yerə çəkilməyib, Hovsepian Qukasyanın iddiasını yalanladı. Qərbi Zəngəzur qubernatoru Robert Qukasyanın Azərbaycan ordusunun Dıq kəndinin bəzi istiqamətlərində geri çəkilməsi ilə bağlı açıqlamasını erməni mənbələri də təksib edib. Yeni Sabahaz Axarazda istinadən xəbər verir ki, Dıq kəndinin Ağsaqqallar Şurasının üzvü Arqam Hovsepian media ilə əlaqə saxlayaraq Qukasyanın bu iddiasına münasibət bildirib. Azərbaycan ordusu heç yerə çəkilməyib. Əgər azərbaycanlılar geri çəkilsəydi, mən bilərdim, deyə o qeyd edib. Xatırladaq ki, 6 iyunda Robert Qukasyan Azərbaycan ordusunun bəzi istiqamətlərdə geri çəkildiyini bildirsə də, hərbi mənbələr bunun yalan olduğunu vurğulamışdılar.
Separatçıların son təxribatları, antiterror əməliyyatı olacaq. Plan masadadır, yaxın zamanda. Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş Rus sülhməramlılarının nəzarəti altında olan bölgələrdə qanunsuz erməni silahlılarının yenidən özləri üçün hərbi mövqələr qurması mümkün deyil. Bunun qarşısı qəti şəkildə alınır. Çünki burada mühəndis istehkam, yəni fortifikasiya işləri uzun müddətli müdafiə üçündür. Bura səngərlər, müdafiə zonaları daxildir. Hətta tank əleyhinə xəndəklərin qazılması da bura aiddir. Yeni Sabah az xəbər verir ki, bunu Telegraf, Komma hərbi ekspert, Polkovnik Şair Ramaldanov deyib. O qeyd edib ki, qanunsuz erməni silahlıları 30 ildən çoxdur bu cür fortifikasiya işləri aparır, çünki burada əskər dayanırsa, onun üçün mütləq ki, müdafiə imkanları təmin olunur. Amma bütün bunlar Azərbaycan ordusunun mümkün həmləsinə qarşı keçərli və dayanıqlı deyil. 30 il onlar burada özləri üçün səngər qazdılar, sədlər qurdular. Nəticədə Azərbaycan ordusu 44 gündə bütün bu istehkamları darmadağın etdi. Hərbi ekspert hesab edir ki, hazırda Qarabağda yaşayan dinc ermənilər əslində Azərbaycana reinteqrasiya olmaq, normal şəraitdə yaşamaq istəyir. Amma buna qarşı çıxan separatçılar mümkün qədər sadə ermənilərin Azərbaycan bayrağı altında yaşamasına maniçilik törədir. Separatçılara isə bu işdə ərazidə olan Rus sülhməramlıları kömək edir. Əgər Qarabağda yaşayan ermənilər Azərbaycana reinteqrasiya olsa, burada Rus sülhməramlılarının mövcudluğuna ehtiyac qalmayacaq. Ona görə də Rus sülhməramlıları separatçıları müəyyən məsələlərdə təxribata təşviq edir. Polkovnikin fikrincə, Azərbaycan dövlətinin sözsüz ki, bu kimi təxribatlara sona kimi səbirlə yanaşmaq niyyəti yoxdur. Ona görə də Ermənistana məxsus qanunsuz silahlılara və separatçılara qarşı Azərbaycanın sərt addımlar atması təbiidir. Çünki bu təxribatlara son qoymaq üçün antiterror əməliyyatlarının icrası qaçılmazdır. Azərbaycanın antiterror əməliyyat planı masa üstündədir. Hər an Azərbaycan ordusu öz ərazisindəki qanunsuz silahlılara qarşı antiterror əməliyyatı apara bilər. Antiterror əməliyyatlarının aparılması ilə bağlı qərar verildiyi təqdirdə silahlı qüvvələrimiz qısa zamanda orada olan bütün qanunsuz silahlıları tək silah etməyə qadirdir. Əslində bunu ermənilər və Rus sülhməramlıları da yaxşı bilir. Şair Ramaldanova görə sadəcə olaraq Azərbaycan üçtərəfli bəyanatın bəndlərinin sona kimi icrasını tələb edir. Bu olmayacağı təqdirdə Azərbaycan məsələ ilə bağlı konkret vaxt müəyyənləşdirib orada olan erməni hərbçilərin tək silah edilməsini tələb edəcək. Onlar buna əməl etməyəcəyi təqdirdə Azərbaycan güc variantından istifadə edəcək. Bu, Azərbaycanın beynəlxalq birlik tərəfindən tanınan, qəbul edilən hüququdur. Əgər bir ölkə daxilində onun qanunlarına tabi olmayan silahlı varsa, o terrorçu hesab edilir. Belə olduğu bütün dünyada terrora qarşı qəbul edilmiş ən təsirli variant olan güc tətbiq olunur.